Aidiyə İctimai Birliyi Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşkilatçılığı ilə Ümumrespublika Yaşıllaşdırma Marafonu çərçivəsində işğaldan azad olunan Qubadlı rayonunda ağac əkmə aksiyası keçirilib. Ermənilərin rayonun Mahrızlı kənd ərazisində kəsərək məhv elədiyi 82 ədəd iri gövdəli tut ağacının əvəzinə 750 ədəd müxtəlif növ ağac əkilib. Ümumiyyətlə bu ərazi, bu diyar Azərbaycanın ipəkçiliyin, baramaçılığın inkişafı ilə bağlı çox mümbit şərait zəmin olan bir diyardır. Burada bu ərazidə də haritası 100 tona yaxın ildə barama istehsal olunurdu. Həmin burada əkilən o 70-ci illərin sonlarında əkilən tut ağacları da həmin baramaçılığın inkişafına xidmət edirdi. Amma görün siz onlar nə vandalizm törədiblər burada. Bax, o onların əməli. Amma biz bu günləri gəldi burada ağac əkdik. 2 hektara yaxın ərazidə biz burada şərq çinarı, həmçinin ağacın özünü əkdi, tincin həni zamanda toxumunu səhvdi, şabal diyarbaq palıdın toxumunu səhvdi, tut ağacın toxumunu səhvdi. Eləcə də bilirsə, Azərbaycanda bu diyar həddindən artıq gözəl təbiəti olduğu kimi burada nektar verən ağaclara da bir üstünlüyü verdi, akasiya ağacları əkdi. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin ötən gün Qubadlı və Cəbrayıl rayonlarına təşkil elədiyi mediatur çərçivəsində jurnalistlərin də iştirakı ilə Həkəri və Bərgüşat çayları üçün xarakterik olan 1000 ədəd qızıl xallı forel balığı suya buraxılıb. Nazirlikdən verilən məlumata görə işğaldan azad olunan digər ərazilərdəki çaylara da körpə balıqların tökülməsi həyata keçiriləcək. Bugün Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən media tur çərçivəsində Həkəri çay və Bərgüşat çaylarının birləşdiyi yerdə balıqların çaya buraxılması aksiyası həyata keçirildi. Əslində bu aksiyanın böyük bir rəmzi mənası mövcuddur. Burada Qarabağda bərpa işləri ilə bərabər ekoloji tarazlığının bərpa edilməsi də bizim qarşımızda duran vəzifələrdir. Və regionda, Qarabağda bununla yanaşı ağac əkmə aksiyaları da həyata keçiriləcək. Bildiyiniz kimi 30 il ərzində işğalçılar tərəfindən regionun ekosistemlərinə çox ciddi bir ziyanlar vurulmuşdur.